2021-ci ilin 1-ci rübində Cənubi Qafqaz boru kəmərinin gündəlik orta ötürücülük gücü 50,74 milyon kubmetr olub. BP Azərbaycan şirkətinin səhabatına istinadən belə məlumat verilir. 2020-ci ilin 1-ci rübində bu göstərici 33,16 milyon kubmetrə bərabər idi. İlin 1-ci rübində Cənubi Qafqaz boru kəmərinin əməliyyat xərcləri 13 milyon dollardan, əsaslı xərcləri isə 2 milyon dollardan artıq olub. haslatma üçün deyək ki, Cənubi Qafqaz boru kəməri 2006-cı ilin sonlarında istismara verilib və Azərbaycan, Gürcüstan və Türkiyə Şahdəniz qazını çatdırır. Boru kəməri ilə kommersiya qaz həcmlərinin Türkiyəyə çatdırılmasına 2018-ci ilin iyun ayında, Avropa isə 2020-ci ilin dekabr ayında başlanılıb. təmin edəcək. Layihə Azərbaycandan başlayan genişlənmiş Cənubi Qafqaz boru kəmərini Avropa birliyindən bir neçə kəmərlə